mı koyarsan? Bilmirəm, tap qoy. Bunu koyarsan? Bilmirəm, aşkım, aferin. Yox, mən axırda yoxlayacağım. İkisi qalın. Bu üçdür. Bilmirəm, aşkım, mən bilmirəm. Sən elə mən öyrənim. Hə, üç. Üçdür. Bir, iki, üç, dört. Baxaq, Nuruş, baxaq. Ne kadar baxdım. Sabah da ata arası bundan. Gözdə, aşkım. Uyuyam. Düz eləmişsən. Xoşuma gəldi. Hə, sevdim, ata da arası. Sevdin, sevdin. Aha, yine hansı rəngdir bu? Mavi. Mavi bu. Qırmızı. Yəsi. İngiliz dilində deyək. Blue. Red. Red. Green. Green. Aha. İngiliz dilində sayaq. One, two, three, four, five, six. Aferin. İndi Azərbaycan dilində sayaq. Bir. Bir, iki, üç, dört, beş, altı. Çak. Aferin, öpücük de göndər mənə. Gəlim neyim, öpücük. Aferin sənə. Mənə də at. Mən də sənə çox istəyirəm. Atı da alasaq mənə.